Artıq komandalar meydana daxil olurlar. Şəffaf stadionunda bir qədər sonra mübarizəyə start veriləcək. Topaz Premier Liqasının 35-ci turunun bütün qarşılaşmaları Bakı vaxtı ilə saat 18-də başlayır. Bürünc mükafat uğrunda mübarizəni davam elətdirir. İkinci turda hətta Interdən ikinci pilləni də ala bilər. Yəni ikinci pillədə Interi qabaqlaya bilər. Hər iki görüşünü qalibiyyətlə başa vursa, növbəti turdakı oyunu qalibiyyətlə başa vursa. Ancaq təbii ki, Səlahət Ağayev hazırda ölkəmizdə Azərbaycan futbolunda ən yaxşı formada olan qapıçılardan biridir. Mendi ötürmə gözləyir. Dodo çox sürətlidir. Oyundan kənar vəziyyət yoxdur. Mendi. Subotic zərb indirir və Səlahət Ağayev yerindədir. Ötürmə cərmə meydançasına top uzaqlaşdırılır. Yaşvili. Aleksandr Yaşvili birbaşa zərbə indirir qapı istiqamətindən ancaq sağ səhətdə əvəzləyir Benitez. Ala ötürmə Yaşvili'dən oyundan kənar vəziyyət yoxdur. Arif Taşdəmirov ötürmə qapı qarşısına zərbə indirilir və Kamran Ağayev. Keçmiş üzrü və bir qədər əvvəlki epizodun təkrarı Yaşvili də ala ötürmə Arif Daşdəmirovun ötürməsi daha sonra burada son anda müdafiəçi və daha sonra fikir verin Kamran Ağayev Vaqif Cavadovun qarşısına oyuncular şərhətini keçən görüş izləyirik Yaşvili ötürmə qapı qarşısına Vaqif Cavadova qarşı mübarizə aparılırdı Coşkun Dünyevin qüvvətli zərbəsi lakin top qapının üstündən keçir gənc futbolcu Fariz Yusufov işarəsini verir. Yaşvili'nin zərbəsi və top tirin üstündən keçir. Qüvvətli zərbə və Kamran Ağayev. Çox qüvvətli zərbə. Derlis Mezakolli'dən. Aşırma zərbə ilə topu qapıdan verəcək. Buna inanımız böyüdür. İndi Mezakolli zərbə indirir və Kamran Ağayev. Kamran Ağayev səviyyəsi budur. 33-cü dəqiqədə milli komandamızın qapçısı alqışa layiq oynadı. Həqiqətən də. Artıq bu onun ikinci seyvidir. Təkrar izləyirik əstəmaşılar. Çox möhtəşəm zərbə. Əla seyv. Cavadovdan Arif Taşdəmirov ötürmə və çaşdırdı Kamran Ağayev. Üçüncüdən zərbə ilə top oyuna daxil edilir. Rafael Santos zərbəsi alınmır olacaq. Daha sonra Elnur Allahverdiyev. Hətta bu Elnur deyildi. Davroncan Ergaşevi dəstəmaçılar. Topu təxminən 2 metrdən qapının üstündən vurur. Heç kim ona mane olmurdu və o da topu tirin üstündən. Və Fariz Yusifov. İlk hissəni yekunlaşdırır əstəmaxçılar. İkinci hissədə və görək nəticə necə olacaq. İkinci hissə start götürür əstəmaxçılar. Şəffaf stadionunda Fariz Yusifovun start fiti ilə Qəbələ futbolçuları oyuna başlayırlar. Da Silva çox sürətli futbolçudur, çox dinamik oyunçudur və topu özündə çox yaxşı saxlamaq bacarığı var. Da Silva'ya qarşı elə ilk anlardaca qayda pozulur. Alınmır Mendi zərbə indirmək olar ancaq elə də effekt alınmır. Ebesilyonun zərbəsi tam bağlamayıb. Şpesicdən cərmə meydançasına ötürmə. Mendi topu uzaqlaşdırdı. Arif Taşdəmirovun qüvvətli zərbəsi Kamran Ağayev. Ağayev yenə əl oynayır. Bu onun üçüncü çox vacib seyvidir oyun ərzində. İzləyirik təkrarı. Effektli zərbə və Kamran Ağayevdən kürtü odur onu. Ötürmə, Çıxadadzəyə, Bacana Çıxadadzəyə, zərbə indirəcək mi? İndirir, ancaq dəqiq alınmır Bacananın zərbəsi. Topla yaxşı rəftar etdi, yaxşı oynadı, ancaq yekun zərbəsi dəqiq alınmadı. İti bucaq altı, 9-cu dəqiqə. Leonardo da Silva ötürmə qapı qarşısına, Səlahət Ağayev. Çox ciddi bir boşluq. Müdafiə xəttində və Inter futbolçuları bir-birlərini günahlandırırlar. Az qala Ebesilio təhlükəli hücumda ola bilər. Ebesilio-dan ötürmə. Mendi və Səlahət Ağayev qabaqlayır Viktor Mendini. Qəbələnin son cəhdləri
Ötürmə cərimə meydançasına və Səlahət Ağayev. Və belə ilə Fariz Yusifov qarşılaşmanı yekunlaşdırır əstəmaçılar. Inter lazım olan bir xalı qazandı və Azərbaycan çempionatında Topaz Premier Ligasında bu mövsümün gümüş medallarını rəsmiləşdirir. Inter komandası Kakaber Txadadzenin futbolçularını və azarkeşləri təbrik eləmək olar. Qəbələ isə bir xalla kifayətlənir. Bürünc uğrunda mübarizə davam edəcək.